Hər vaxtın xeyir olsun Şəhla, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bəli, Kazandan son məlumatları çatdırırıq və Kazan Expo mərkəzindəyik hazırda. Elə bu tədbiri işıqlandırmaq üçün, yəni samitdə baş verənləri işıqlandırmaq üçün yüzlərlə jurnalist Kazana gəlib və elə istəyərdim ki, operatorum Tacəddin də həmin görüntüləri sizinlə bölüşsün və xüsusilə də vurğulamalıyam ki, BRICS samitinin keçiriləcəyi böyük səbirsizliklə gözlənilirdi. Artıq əminəm ki, Şəhla, sən də bir sıra istiqamətlərə toxunmuşsan və BRICS-də Braziliya, Rusiya, Hindistan, Çin və Cənubi Afrika ölkəsi bir araya gəliblər. Daha sonraki mərhələdə, yəni 2024-cü ilin yanvarından daha 4 ölkə buna qoşulub ki, arasında İran da var. Bu müstəvidə Azərbaycanın mövqeyi də maraq doğurur. Sən prezidentin xüsusilə də görüşləri ilə bağlı vurğuladın. Birinci olaraq onu deyim ki, səhər saatlarından etibarən dövlət başçısı samitdə iştirak etməyib, xüsusilə iki tərəfli görüşlər keçirib və bu görüşlər çərçivəsində Azərbaycanla digər ölkələrin münasibətlərindən eləcə də iqtisadi sahədə əməkdaşlıqdan danışılıb. Ancaq növbəti saatlarda təqribən saat 19:00-dan etibarən həm BRICS ölkələrinin nümayəndələri və liderləri, həm də BRICS ölkələrinin üzvü olmayan, ancaq daha doğrusu BRICS ölkəsi olmayan, ancaq üzvlük üçün müraciət edən ölkələrin liderləri də salamlanacaq. 19:30-da Vladimir Putin Rusiya prezidenti liderlərin şərəfinə mərasim təşkil edəcək və həmin görüşlər çərçivəsində də müxtəlif liderlər bir araya gələ biləcəklər. Böyük ehtimalla elə dövlət başçısı məhz bu mərasimdə də digər ölkələrin liderləri ilə danışmaq imkanı əldə eləyəcək. Əlbəttə ki, sabah əhəmiyyətli görüşlər keçiriləcək. Dövlət başçısının samit çərçivəsində görüşləri daha çox sabah üçün nəzərdə tutulub və Outreach BRICS Plus tədbiri çərçivəsində bu görüşlər icra olunacaq. Səhər saatlarından etibarən təqribən Bakı vaxtı ilə ondan, daha doğrusu Kazan vaxtı ilə ondan etibarən bu tədbirlər start götürəcək. Bugün ərzində dövlət başçısının İran prezidenti və yaxud da Ermənistanın baş nazirindən hər hansı bir görüşü nəzərdə tutulmurdu. Bu çərçivədə yeni xəbərlərin olmadığını da böyük ehtimalla təqdim etmişsiniz və BRICS-lə bağlı Azərbaycanın mövqeyindən də danışmaq istəyirəm. Azərbaycan əlbəttə ki, BRICS-in tərkib hissəsində olmaq istəyir. Ancaq burada bəzi təzadlı nüanslar da var. Aydın məsələdir ki, BRICS üzvü olan ölkələr Rusiya, Çin, Hindistan, İran kimi ölkələrlə sıx əlaqə yaratmalıdır. Düzdür, bugün bizim Çinlə və Rusiyayla kifayət qədər müsbət məcrada davam edən münasibətlərimiz var. Amma zaman-zaman İran, xüsusilə də yaxın şərqlə bağlı məsələdə sanksiyalar altında olur. Digər tərəf Rusiya-Ukrayna cəbhəsində baş verənlər səbəbindən Rusiya hazırda sanksiyalardan üz-üzə qalır və Azərbaycan da əlbəttə ki, bütün bunları nəzərə alaraq BRICS-lə bağlı məsələlərdə öz qərarını verəcək. Artıq üzvlüklə bağlı müraciət olunub, amma 2024-cü ildə heç bir ölkə üzvlüyə qəbul olunmayacaq. Yəni bundan sonraki mərhələdə 2025-ci ilə qalır bu proseslər və qəzetlərin manşetində də biz bugün elə bu məsələlərin yer aldığını görürük. Xüsusilə də Çin mətbuatının, əlimdə bir Çin mətbuatından qəzeti China Daily qəzetini saxlamışam və elə orada da göründüyü qədəri ilə tədbir hazırda Çin mətbuatının manşetinə çıxarılıb. Yəni, az öncə digər qəzetləri də gözdən keçirmək imkanım oldu. Bu tədbir Çində, Rusiyada, İranda və digər ölkələrdə xüsusilə diqqətlə izlənilir. Çünki artıq çox qütblü dünya yaratmaq uğrunda bir savaşdır bu həm də. Baxmayaraq ki, daha çox biz iqtisadi bir tədbir olduğunu deyirik. Daha çox mədəniyyətlər arası, xalqlar arası tədbir oldu. Olduğunu vurğuluyuruq. Ancaq digər tərəfdən bu həm də siyasi müstəvidə aparılan bir tədbirdir. Yəni bu baxımdan ki, artıq Qərbin apardığı siyasətə qarşı bir sanki blok yaradılır. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan və dövlət başçısı arasında görüş keçiriləcəkmi? Bununla bağlı informasiya yoxdur, amma dediyim kimi az sonra, təqribən yarım saat sonra artıq BRICS ölkələrinin liderlərinin salamlama mərasimi olacaq. Daha sonra qeyri-rəsmi mərasimdə yəqin ki, biz onların səmimi görüntülərini də izləyəcəyik. Əsas diqqət sabaha yönəlsin, çünki daha çox sabah ərzində samit çərçivəsində dövlət başçısının tədbirləri gözlənilir və dediyim kimi görüşləri gözlənilir.